işğaldan azad edilmiş ərazilərdə kənd təsərrüfatı istehsalının bərpa edilməsi Azərbaycanın ərzaq təhlükəsizliyi ilə bağlı göstəricilərini önəmli səviyyədə yaxşılaşdıracaq. İşğaldan azad olunan zonada əkinə yararlı 130 min hektara yaxın ərazinin böyük hissəsində taxıl, xüsusilə də buğda əkiləcəyinə böyük ümidlər var ki, bu, Azərbaycanın idxal buğdasından asıllığını xeyli azalda bilər. Ekspert dairələrində yayılan fikirlərə görə, Azərbaycan özünü buğda ilə təxminən 48% təmin edir. Yəni, ölkə hər il 1,4 milyon ton buğda idxalına məcbur olur ki, bu da çağdaş dünyada baş verən proseslər fonunda çox təhlükəlidir. Belə ki, Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı FAO-nun hesablamalarına görə 2021-ci ilin yanvar-oktyabr aylarında qlobal ərzaq qiymətləri indeksi 30%-dən çox artıb ki, bu məsələdə buğda liderdir. Bu ərzaq növü 43,5% bahalaşıb, amma ötən ilin avqustu ilə müqayisədə buğdanın bahalaşması 83,13% olub. UNEC İqtisadi Forumunda Qarabağa Böyük Qayıdış, Dayanıqlı Məskunlaşma və İqtisadi Reintegrasiya mövzusunda keçirilən paneldə çıxış edən Kənd Təsərrüfatı Naziri İnam Kərimov bildirib ki, artıq işğaldan azad olmuş rayonlarda payızlıq əkinlərə başlanılıb. Biz işğaldan azad edilən torpaqlarımıza həyatı qaytarırıq. Bu məqsədlə azad edilmiş torpaqlarımızda kənd təsərrüfatının gələcək inkişafının planlaşdırılması davam edir. Kənd təsərrüfatı üçün yararlı torpaqların müəyyənləşdirilməsi, kənd təsərrüfatı texnikası və istehsal vasitələrinin, kənd təsərrüfatı heyvanlarının uçotunun aparılması, saxlanılması və mühafizəsi, fitosanitar və epizodik vəziyyətin ilkin qiymətləndirilməsi həyata keçirilib. Artıq azad edilmiş torpaqlarımızda payızlıq və yazlıq əkinlər aparılır. Nazirin sözlərindən belə görünür ki, zonanın bərpa olunan aqrar sektorunda əsas ağırlıq ərzaq məhsullarının istehsalına veriləcək. Çünki tarixən Azərbaycanın ərzaqla təminində bu rayonların xüsusi payı olub. İşğala qədər Azərbaycanda istehsal olunan ümumdaxili məhsulun təxminən 24% bu zonanın payına düşüb və həmin istehsalın böyük hissəsi ərzaq məhsulları olub. Zonada iqtisadiyyatın bərpa planına görə Azərbaycanın ümumdaxili məhsulunda azad edilmiş rayonların payı 10%-ə qədər qalxacaq və əsas diqqət ərzaq istehsalına və turizmə veriləcək. İşğaldan azad edilmiş ərazilərdə üzümçülük, meyvəçilik, taxılçılıq, pambıqçılıq və heyvandarlığın inkişafı üçün çox böyük potensial vardır. Ərzaq təhlükəsizliyinin gücləndirilməsi üçün bölgədə bu sahələrin inkişaf etdirilməsi nəzərdə tutulur. Bölgədə tarixən mövcud olan heyvandarlıq, baramaçılıq və arıçılıq ənənələrinin, həmçinin atçılığın bərpası da diqqət mərkəzindədir. İşğaldan azad edilmiş ərazilərdə iqtisadi infrastruktur da yenidən yaradılacaqdır. Təbii ki, bu zəngin spektrdə əsas yeri ərzaq məhsulları tutacaq və bu zaman yalnız buğda ilə kifayətlənilməyəcək. Azərbaycanın ərzaq balansında idxalın yetərincə çox paya malik olduğu heyvandarlıq və arıçılıq məhsullarının istehsalına da önəm veriləcək. İnam Kərimov bu istiqamətdə atılan addımların yüksələn xətlə davam etdiyini bilir. Bu il həmçinin həyata keçirilən pilot layihə çərçivəsində Kəlbəcər və Laçın yaylaqlarında arıçılıq və qoyunçuluq təsərrüfatlarının köçürülməsi təmin edilib. Layihənin nəticələri çox uğurlu olub, bölgənin zəngin bitki örtüyü və yem potensialı təsərrüfatlarda yüksək məhsuldarlığın əldə olunmasına imkan vermişdir. Yaylaqların potensialından səmərəli istifadə ilə bağlı layihələr növbəti illərdə də davam etdiriləcək və artıq növbəti gələn il üçün bu regionlara, bu rayonlara, yaylaqlara köç prosesinin hazırlanması üçün hazırlıq işlərinə başlanmışdır. İşğaldan azad edilmiş rayonlarda istehsal ediləcək heyvandarlıq məhsullarının bir qisminin xarici idxal edilməsi də planlara daxildir. Bu, hər il ərzaq idxalı üçün yönəldilən 1,7 milyard dollara yaxın valyutanın manatın məzənnəsinə təzyiqini müəyyən qədər azalda bilər. Yəni məqsəd ən azından ərzaq ticarəti dövriyyəsində balanslı saldo əldə etməkdir.
Həmçinin heyvandarlıq sayəsində diri heyvan və heyvan mənşəli məhsulların ixrac yönümlülüyünün təşkili məqsədi ilə Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının bir hissəsində heyvan xəstəliklərindən azad zonanın yaradılması üzrə birgə işlər aparılır və bu işlər Azərbaycan Respublikasının Kənd Təsərrüfatı Nazirliyi və Qida Təhlükəsizliyi Agentliyi ilə birlikdə həyata keçirilir. İndiki halda Füzuli rayonu ərazisində giriş karantin nöqtələri yaratmaqla əraziyə gətirilən bütün heyvanların identikləşdirilməsi, baytarlıq norma və qaydaları gözlənilməklə yerləşdirilməsi və saxlanılmasının həyata keçirilməsi planlaşdırılır. Azad olunmuş rayonlarda çağdaş innovativ həllərin tətbiqi üzrə əldə edilən ilk təcrübə nəticələr göstərir ki, Azərbaycan bu bölgədə həm idxalın əvəzlənməsi, həm də ixrac yönümlü ərzaq istehsalının qurulması istiqamətində böyük uğurlar qazanacaq. Əsas diqqət çağdaş dövrün ən səmərəli aqrar istehsalı variantının ağıllı kənd təcrübəsinin Qarabağ və Şərqi Zəngəzur zonasının digər rayonlarına da yayılmasına yönəldiləcək. Zəngilər rayonunun Ağlı kəndində inşa olunan Ağlı kənddə qurulacaq Ağlı fermanın ənənəvi ferma ilə müqayisəli təhlili göstərir ki, Ağlı kənd təsərrüfatı həlləri və Ağlı ferma iqtisadi səmərəlik göstəriciləri baxımından ənənəvi təsərrüfatların müvafiq göstəricilərindən bir neçə dəfə yüksəkdir. Artıq azad olunmuş ərazilərdə, digər ərazilərdə, konkret olaraq Füzuli rayonunun Dövlətyarlı kəndində sayca ikinci ağıllı kəndin əsası təməli qoyulub və layihənin icrası üzrə işlər davam etdirilir. Azərbaycanın işğaldan azad olunmuş rayonlarında həyata keçirdiyi bərpa layihələrinin təbii ki, ən əsas məqsədi 30 illik ayrılıqdan sonra doğum ocağına qayıtmaq imkanı qazanmış insanların məşğulluğunun təmin edilməsidir. Bu sosial problemi həll etməyə çalışan Azərbaycan, təbii ki, həm də dünyada gündən günə artan ərzaq qıtlığı fonunda daxili bazarda bolluğu təmin etməyə çalışır. Çünki ərzaq qıtlığı yaxın 10 illiklərdə dünyanın qarşısında duran ən önəmli çağırışlar sırasında olacaq. Təsadüfi deyil ki, Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı FAO bildirir ki, bugün dünyada 811 milyon insan həddindən artıq ağır vəziyyətdə yaşayır, 2 milyard insan qida mikroelementlərinin, vitaminlərin, zülalların çatışmazlığından əziyyət çəkir, milyonlarla uşaq isə qida ilə lazımi mineralları ala bilmədiyindən qısa boyluluqla üzləşir, bunların içində çox sayda taqətdən düşmüşlər, zəif qidalanmanın ölümcül formaları ilə üz-üzə qalanlar var. Azərbaycan son illərdə aqrar sektora böyük sərmayələri məhz bu problemlərlə üzləşməmək üçün yatırır. Hazırda ölkənin buğda və heyvandarlıq məhsulları ilə təminini yaxşılaşdırılması üçün 43 iri kənd təsərrüfatı kompleksi yaradılır ki, bu məqsədlə cəlb edilən özəl investisiyaların həcmi 1,2 milyard manatı ötüb. Bütövlükdə Azərbaycanın 32 rayonunda toplam 240 min hektar sahədə 50-dən çox belə iri müəssisə yaradılacaq ki, bu ölkənin idxal buğdasından asıllığını 20%-dən aşağı salacaq. Vergi məcəlləsinə təklif edilən bir sıra dəyişikliklər və əlavələrə görə gələn ildən öz həyətindən məhsulunu topdan ticarətçilərə satan kəndlilər mütləq alış aktı imzalamalı olacaqlar. Ekspertlər hazırda Milli Məclisə təqdim edilmiş bu dəyişikliyin kənddən ərzaq məhsulları daşınmasında şəffaflıq yaradacağını və vergi nəzarətini gücləndirəcəyini düşünür. Bakı Hesabat Mərkəzinin rəhbəri Mehdi Babayev Real TV-yə bildirib ki, bu, elektron əmtə nəqliyyat qaiməsinin və yük avtomobili üçün elektron yol vərəqəsinin tərtibi zamanı baş verəcək. Vergi məcəlləsində təklif olan dəyişikliyə görə vergi ödəyicisi kimi uçotda olmayan şəxslərdən, xüsusilə vurğulayıram, kənd təsərrüfatı məhsullarını vergi ödəyicisi olmayan şəxslərdən, yerli kənd əhalimizdən alan tədarükçülər, yaxud da ki, emalçılar belə bir əməliyyatları alış haqqı ilə rəsmiləşdirdikdə, eyni zamanda həmin malların tədarükü üçün yola çıxarkən mütləq dediyim o iki elektron qayma faktoranı elektron qaydada karguzarlıq sistemindən istifadə etməklə dolayısıyla vergi orqanına məlumat ötürmüş olurlar. Yəni, hər hansı bir nəqliyyat vasitəsi, deyək ki,
əraziyə çıxdığı halda, yəni avtonəqliyyat yollarına çıxdığı halda mütləq bu iki qayma fakturanı yazmalıdırlar. Eyni zamanda vergi məcəlisində nəzərdə tutulan nəzarət postları ki var, hansı ki vergi orqanının hüquqlarına aid ediblər, həmin nəzarət postlarında olan, deyək ki, bizim vergi orqanının əməkdaşları, həmin o kənd təsərrüfatı bazarlarına, digər yarmarkalara gələn malları, o cümlədən kənd təsərrüfatı məhsullarının gətirilməsinin qanuna uyğun olub-olmamasını, sənədləşdirilməsinin olub-olmamasını birbaşa nəzarətə götürə biləcəklər. Yəni, vergi orqanının əməkdaşları bazara gələn kənd təsərrüfatı məhsulu barədə tam məlumatlı olacaqlar. Məcəliyə təklif edilən yeni düzəlişlərə görə bazara gələn məhsul mütləq elektron qaydada qeydiyyata düşməlidir. Amma əvvəlki qaydalara görə bu mümkün deyildi və tədarükçülər bunu edə bilmirdilər. Mən buradan bir mesaj olaraq regionlarımızdakı tədarükçülərə bildirmək istəyirəm ki, artıq onlar təklif olunan dəyişik qüvvəyə mindiyi halda onlar kənd təsərrüfatı məhsullarını o cümlədən bizim nağd təşkilat qanununda nəzərdə tutulan utilizasiya məqsədli məhsullardır, deyək ki, metal qırıntıları və s. həmin normativdə nəzərdə tutulan məhsulları vergi dəyişik kimi uçotlu olmayan şəxslərdən aldıqları halda mütləq həmin iki qayməni, yəni yola çıxdığı, onu daşıdığı nəqlət vasitəsi ilə bağlı elektron əmtə nəqlət qayməsini və də yük avtonəqləti üçün elektron yol vərəqəsini yazmaq məcburiyyətində olacaqlar. İndiyə kimi kənd təsərrüfatı mallarının Bakıya gətirilməsində elə bir ciddi qayda yox idi. Alverçi yerli icra hakimiyyətindən kənddə yaşaması, fərdi təsərrüfatı olması barədə arayış alırdı və dövlət yol polisi tərəfindən aparılan yoxlamalar zamanı sadəcə həmin arayışı təqdim etməklə vəziyyətdən çıxırdılar. Bakıda yaşayan alverçilər isə kənddə yaşayan hansısa tanışlarının adına belə arayış alırdılar və bu yolla qazandıqları pullara görə heç bir vergi ödəmirdilər. İşin rəsmi tərəfi o idi ki, kənd təsərrüfatı sektoru vergidən azaddır. Yəni, kənd təsərrüfatı istehsalına heç bir dəxli olmayan, sadəcə ticarətlə məşğul olan alverçilər də bu yola vergidən yayına bilirdilər. Bu zaman həmin malları təhvil verdikləri obyektlərdə əllərində olan arayışlara uyğun alış aktı tərtib edirdilər. Amma son zamanlar vergi qurumları həmin alış aktları ilə maraqlanmağa başlayıblar. Regionlarda, son zamanlarda bəzi region əhalisi, əsasən də kənd təsərrüfatı istehsalına məşğul olan yerli kənd əhalisinin bir qismini, hansı ki alış aktı ilə onlar öz mallarını təqdim ediblər, onlar vergi orqanına dəvət olunurlar. Dəvət olunmanın məqsədi əsas onunla izah olunur ki, həmin o vergi ödəyişi uçotda olmayan kənd əhalisinin konkret götürə bir ailənin mülkiyyətində və yaxud da ki, istifadəsində kənd təsərrüfatının yararlı torpağın sahəsinə uyğun onun bar becərmə gücü var həmin torpağın. Misal üçün, onun bir 100 top alma ağacı varsa, 100 alma ağacının, deyək ki, maksimum bar vermək imkanı 1 tondur. Əgər həmin o fiziki şəxs 1 tondan artıq, kifayət qədər, əhəmiyyət dərəcə artıq, 2 ton, 3 ton bir almanı tədarükçü kiməsə, həmin alış aktı ilə hətta qanun olsa belə rəsmiləşdirsə, vergi orqanı buna şübhə ilə yanaşır. Çünki faktiki olaraq vergi orqanında həmin o vətəndaşın mülkiyyətində olan torpaq sahəsinin bar vermə qabiliyyəti haqqında məlumat olduğuna görə vergi orqanı onu dəvət edir və ona bildirir ki, sizin bu mülkiyyətinizdə olan torpağın bu qədər bar vermə imkanı yoxdur və siz bu boyda da məhsulu satmaq imkanınız yoxdur. Ona görə mən yerlərdə, regionlarda öz vətəndaşlarımıza tövsiyə etmək istəyirəm ki, onlar əgər hər hansı bir alış haqqı ilə öz kənd təsərrüfatı məhsullarını satışa həyata keçirirlərsə, tədarükçülərə bunu təqdim edirlərsə, emalçılar bunu təqdim edirlərsə, onların öz becərmə, bar vermə imkanları daxilində, yəni miqdar ölçüsünə uyğun olaraq tək satışlarını həyata keçirsinlər. Əks halda onlar vergi orqanına dəvət olunub, vergi ödəyicisinin uçota alınması ilə bağlı məcburi hallarına rastlaşa bilərlər. Alış aktlarının fərqli adamların adına imzalanmasının başqa səbəbləri də var. Real praktikada hətta kənd təsərrüfatı mallarının rəsmi ticarəti ilə məşğul olan alverçilər mal aldıqları adamlardan sənəd ala bilmirlər. Çünki kəndlilər mal satışı zamanı sadələşmədən imtina edirlər. Səbəb, bəzi kütləvi informasiya vasitələrində yazıldığı kimi, kimlərin isə şəxsiyyət vəsiqəsi ilə şirkət açılması, yaxud iri məbləğdə kredit götürülməsi barədə yazılanlar insanları qorxudur. Belə olan halda mal alan şəxs məcburən rəsmiləşdirməni qohum və tanışlarının adına edirlər. Bunların da sayı çox olmadığına görə 10 nəfərdən alınan mal bir nəfərin adına sistemə yerləşdirilərək satışa çıxarılır.
Yəni, artıq bu mümkün olmayacaq, çünki kəndlinin imzaladığı alış aktları öz təsərrüfatına uyğun olmalıdır. Əks halda artıq məhsul üçün vergi ödəməli olacaq. Belə faktları ortaya çıxarmaq vergi orqanları üçün çətin olmayacaq, çünki vergi orqanı tərtib olunan elektron əmtə nəqliyyat qayməsindən xəbərdar olacaq. Əslində, rəsmi qurumların kənd təsərrüfatı məhsullarının istehsalı və təchizatı ilə bağlı bu cür onlayn xəbərdar olması aqrar sahədə doğru siyasət aparmağa və təchizatda yerli istehsalçının payını ildən ilə artırmağa imkan verir. Məsələn, bu sistem Böyük Britaniyada son 20 ildə təchizatda yerli istehsalın payını 68%-dən 85%-ə qaldırıb. Bu problem Azərbaycan üçün də önəmlidir. Azərbaycan hər il 1,7 milyard dollarlıq yeyinti məhsulu idxal edir. İdxal olunan ərzağın çoxu strateji məhsullardır. Məsələn, ildə 1,4 milyon ton buğda idxal olunur ki, bu demək olar ki, ölkə əhalisinin ərzaq buğdasına olan ehtiyacının əsas hissəsi deməkdir. Yeni sistem idxaldan bu cür asıllığı azaltmağa imkan verəcək, həmçinin kənddən şəhərə ərzaq daşınmasında peşəkarların iştirakını təmin edəcək, bu isə son nəticədə qiymətdə kəndliyə düşən payın ədalətli artımına səbəb olacaq. Bu qanundan həm kəndli, həm də şəhərdə yaşayan istehlakçılar yararlanacaqlar. Ən əsası isə ölkə büdcəsinə vergi daxil olmalarının səmərəli artımı təmin ediləcək. Vergi məcəlləsinə sahibkarlıq subyektlərinin gəlir və xərclərinin uçot üsulu barədə təklif edilən dəyişikliklər qəbul olunarsa, bu, Azərbaycanda kölgə iqtisadiyyatının məhdudlaşdırılması istiqamətində növbəti addım olacaq. Hüquqşünas Həmid Əhmədov Real TV-yə müsahibəsində bildirib ki, vergi məcəlləsinə təklif edilən və hazırda Milli Məclisdə müzakirə edilən dəyişikliklər gəlir və xərclərin uçotunda hesablama metodunun tətbiqinin genişləndirilməsini nəzərdə tutur. Hal-hazırda qüvvədə olan vergi məcəlləsində ümumiyyətlə gəlir və xərclərin uçotunun kassa metodu və hesablama metodu mövcuddur. Lakin bu nəzərdə tutulan qanun layihəsində artıq kassa metodu mikro sahibkarlıq subyektləri istisna olmaqla digər sahibkarlıq subyektlər kassa metodundan istifadə edə bilməyəcəklər. Düzdür, qanun verir, bununla bağlı onları müəyyən güzəşli müddət də nəzərdə tutulur ki, 2022-ci il və 2023-cü il tarixlərdə bu müddəalar qüvvəyə minəcək. Bu sadə olaraq nə olduğunu biz bildirsək, kassa deməli, hesablama metodunda deməli, təsərrüfat subyekti üçün vergi öhdəliyi, ümumiyyətlə onun satışının həyata keçdiyi deməli, ayda və yaxud da gəliri əldə etmə hüququnun əldə etdiyi ayda hesablanmalıdır, nəzərə alınmalıdır. Lakin kassa metodunda isə belə sadə dildə desək, ödənişi birbaşa aldığı ayda deməli, həmin ayın uçot dövrü üçün, həmin dövr üçün vergi ödəyicisi uçotunu quranda bunu nəzərə almalıdır. Sadə dillə deyilsə, kassa metodu ilə uçot aparan sahibkarlıq subyektləri uçotu real əldə etdiyi gəlirlər və xərclər üzərində qururlar. Hesablama metodunda isə uçot haqqında müqavilə bağlamış potensial gəlirlərə görə aparılır, xərclərlə bağlı da məsələyə eyni cür yanaşılır. Hazırda sahibkarlıq subyektlərinin əksəriyyətində uçot kassa metodu ilə aparılır. Mühasiblər bunu daha rahat sayırlar. Kassa metodu əslində real dövriyə uyğun qurulduğu üçün bir sıra təsərrüfat subyektləri üçün daha sərfəli forma kimi görünsə də, reallıqda bu metod əslində təsərrüfat subyektinin real vəziyyətini, onun rentabilliyini dəqiq əks etdirmir, dəqiq mənzərəsini yaratmır və bu ilə bağlı olaraq da həmçinin təsərrüfat subyekti öz gələcək planlaşdırılmasını da əgər kassa metodu əsasında qurubsa müəyyən çətinliklər yaşaya bilir və bu ilə bağlı da dövlət siyasəti də həmçinin bu istiqamətdə qurulub ki, ümumiyyətlə vergi və maliyyə uçotu beynəlxalq maliyyə standartlarına uyğunlaşdırılsın və bu dəyişiklik də həmin bu dövlət siyasətinin tərkib hissəsi kimi nəzərdə tutulur. Və çünki ümumiyyətlə beynəlxalq maliyyə standartlarında kassa metodunun tətbiqi ümumiyyətlə nəzərə tutulmamışdır. Milli Məclisdə müzakirə olunan yeni qanunvericiliyə görə mikro sahibkarlıq subyektləri istisna olmaqla yaxın 1-2 ilə bütün sahibkarlıq subyektləri uçotda kassa metodu ilə vidalaşaraq hesablama metoduna keçməlidirlər. Azərbaycan qanunvericiliyinə görə işçi sahib 1-10 arasında dəyişən iş adamı mikro sahibkar, 11-50 arasında dəyişən iş adamı kiçik sahibkar, 51-250 arasında dəyişən iş adamı isə orta sahibkar sayılır. Yəni, işçi sayı ondan yuxarı olan bütün müəssisələr uçotda hesablama metodunu tətbiq etməli olacaqlar.
Mikro sahibkarlıq subyektləri vergi məcəlləsinin 133-cü maddəsinə əsasən indidən sonraki müddətdə də kassa və yaxud da hesablama metodunu seçə bilərlər. Lakin deməli, kiçik və orta müəssisələr 2023-cü ilin yanvarın 1-inə qədər kassa metodundan istifadə edə bilər. Bundan sonraki dövrdə ancaq hesablama metodundan. İri sahibkarlıq müəssisələri isə artıq 2022-ci ilin yanvarın 1-indən öz gəlir və xərclərinin uçot qaydasını yalnız hesablama metodu əsasında qurmalıdırlar. Buradan belə çıxır ki, dəyişikliyi qəbul edilərsə, sadələşdirilmiş vergi ilə işləyən sahibkarlar da kassa metodu ilə fəaliyyətlərinə davam edə biləcəklər. Çünki mikro sahibkarlardırlar. Amma digər sahibkarlıq subyektləri hesablama metoduna keçməli olacaqlar. Ümumiyyətlə, dövriyyəsi 200 min manatdan yuxarı olan bütün təsərrüfat subyektləri 2022-ci il yanvarın 1-dən yalnız hesablama metodundan istifadə edəcəklər. Təbii ki, bu yenilik uçotla məşğul olanları daha ətraflı məlumat verməyə məcbur edəcək. Kassa metodu ümumiyyətlə o hallarda tətbiq olunur ki, məsəl üçün, müqavilə bağlanır, öhdəlik yaranır, qaimə verilir bu ayda, məsəl üçün, bu uçot dövründə, lakin ödəniş növbəti dövrlərdə daxil olur şirkətə və yaxud da eyni qaydada xərclər növbəti aylarda tətbiq olunur. Bu zaman müəssisə öz hesabatını quranda artıq onun real kassa qalığı ilə maliyyə uçotu arasında müəyyən uyğunsuzluqlar yarana bilir. Buna görə də bu metoddan əslində praktikada o şirkətlər daha çox istifadə edir ki, onlar qaymə və ödənişlər fərqli-fərqli vaxtlarda, yəni qaymələr fərqli-fərqli vaxtlarda verir, ödənişlər fərqli-fərqli vaxtlarda alırlar. Beynəlxalq maliyyə standartlarında kassa metodundan uzaq durulmasının ciddi səbəbləri var. Ümumiyyətlə, kassa metodunun tətbiqi, xüsusən də vergi əməkdaşları üçün bunun uçotu və nəzarəti müəyyən çətinliklər törədir. Lakin hesablama metodu üzrə uçot artıq satış hüququnun əmələ gəldiyi andan aparıldığı üçün izlənməsi daha rahat sayılır. Kassa metodu xüsusilə də iri topdan satış və pərakəndə satış obyektlərində nağd dövriyyənin bir qismini vergidən yayındırmaq üçün imkan yaradır. Amma hesablama metodunda uçot malların daxil olması anında aparıldığına görə bu istisna ediləcək. Çünki yeni qanunvericiliyə görə həmin andan mal barədə vergi qurumuna məlumat ötürüləcək. Yəni, gəlirlərin nağd və ya nağdsız olmasına baxmayaraq, real dövriyyəni gizlətmək olmayacaq. Əslində, praktika göstərir ki, hesablama metodu ilə işləmək elə də mürəkkəb deyil. Çünki, əslində, müqavilələrin bağlanması ilə ödənişlər arasında o qədər də böyük aralıq olmur. Yəni, elə hal olmur ki, qaymə bugün yazılsın və ödəniş 5-6 ay sonraya qalsın. Maksimum 1-2 ay gecikmə ola bilər ki, bunu da həmin uçot dövründə nəzərə almaq mümkündür. Əvəzində isə uçotda hesablama metoduna keçid biznes subyektlərinin maliyyə vəziyyəti barədə dəqiq məlumat əldə etməyə şərait yaradır. Bu isə sahibkarların daha rentabelli biznes strategiyası qurmasına imkan verir.